Arızalığımıza dikkat eləsək, arızalığımızdakı uyğunluq plus 1 vur 2 şəklindədir. Plus 1 vur 2, plus 1 vur 2. Uyğunluq sona qədər davam edir. Bəzi deyir ki, bu arızalığı müəyyən edin, qanun uyğunluğu müəyyən edin. Həmin qanun uyğunluğu tətbiq edən digər arızalığa, hansı ki, həmin arızalığın 6-cı həddi 20 üstü və həmin arızalığın 2-ci həddini tapın. Deməli, belə bir yazsaq ki, 1, 2, 3, 4, 5 və 6. Yəni, bunlar hədlərimizdir, belə deyək. Və 6-cı həddimiz 23-dür. Bəlli et ki, nə isə 2-yə vuraraq gəlib 23 almazda, ilk öncə plus 1 eləyib, sonra vur 2 alıb, sonra plus 1 vur 2, plus 1 alıb. İndi nəyin üstünə 1 gəlsin 23 alar? 22. Nəyi 2-yə vursam 22 alaram? 11. Nəyin üstünə 1 gəldiyi də 11 alınar? 10. 5-i 2-yə vurduqda 10 alınar. 4-ün üstünə 1 gələndə 5. İkinci həddimiz diqqət eləsəz nə oldu? 5 cavabı oldu.